Ben çok istedim ki aslında vatandaşlar her bir Azerbaycanlı bir şefçi versin. Türkiye bizim Ermenistan'la münasibetimize göre uzun iller Ermenistan'la sərhədini bağlı saxladı. Halbuki o sərhədi aşmaqla milyonlarla pul da kazana bilərdi. Baxın siz, sərhədin bağlı saxlanması iqtisadi baxımdan itkiyə məruz qalmaq deməkdir. Bu bir. Namuslu, ləyəqəti, şərəfi, ağımı olan istənilən Azərbaycanlı bunu düşünməlidir ki, mənə görə Türkiyə düşmənçilik elədi Ermənistanla. Və tək Ermənistanla yox, Ermənistan arxasında duran qüvvələr Fransa və Rusiya kimi dövlətlərlə zaman-zaman gərginlik yaşadı. Erdoğan döyüşdü onlarla, vuruşdu. Siz elə bilirsiniz ki, Türkiyə Erdoğanla münasibət tək Türkiyənin özünə görədir. Yox, qətiyyən. Azərbaycanla da bağlı bu təzyiqlər, onu bilərsiniz. Türkiyə bizi satmadı. Türkiyə bizi satmadı. Təbii ki, zaman-zaman vaxtilə olubdur. Türkiyədə hakimiyyətə nasıl olaraq Əlfəz Elçibəyə bir helikopter vermədilər. Vaxtilə burada göndərdilər. O hörmətli Erdoğanın Rəhim Qaziyev haqqında məşhur bir çıxışı var ha. Dedi, mən görüşdüm müdafiə naziri Rəhim Qaziyev dedi ki, mən düşmənimə çörək verənə qardaş deyəməm. Bu, Rəhim Qaziyevin məşhur sözüdür və Rəcəb Tayyip Erdoğan bu barədə çox məşhur bir çıxışı var. Yaxşı soruşuram. İndi bugün Türkiyə bizim qardaşımız, özü də qan qardaşımız Fələstinin haqq mübarizəsinin yanındadır. Biz kimin yanındayıq? Və ən az biz kimin yanında olmalıyıq? Mən bilirəm ki, mənim xalqım və dövlətim Fələstinin xalqı və Türkiyənin yanındadır. Amma bu televiziyalarda, sosial şəbəkələrdə çıxıb yekə-yekə, ay biz nə, İsrailin yanında olmalıyıq, mən İsrailin tərəfindəyəm, İsrail haq deyənlər, siz kimsiniz, siz kimi təmsil edirsiniz, siz hansı xalqın nümayəndəsiniz? Amma dövlətimiz də bu şeyi nəzər almalıdır. İsraillə münasibətlərə biz yenidən baxmalıyıq. Dünyanın gözü qabağında uşaq, qadın öldürən, terror əsdirən bir cinayətkar təşkilata dövlət deyib oynan münasibət qurmaq olmaz. Şəxsən mən olsam Azərbaycanın prezidenti olsaydım İlham Əliyevin yerinə dərhal orada səfliyi açmır təzə. Çağıraram, ləğv edirəm hər şeyi, İsrailə münasibətimi bilirəm. Bayaqları biz danışanda, bilmirəm, gəl xanım sizə fikir verdi, vermədi. Bizim Sarıman ya Salaman adlı bir qardaşımız gözəl bir fikir yazmışdı söhbət pəncərəsində. Yazmışdı ki, biz gəlib dükandan bir şey alırıq deyə o satıcıya nökər mi olmalıyıq? Minnətdar mı olmalıyıq ki, soğuk soğuk sən mənə bugün törək satdın, 500 ət aldım səndən. Pulumu verib ət, geri bət alan ne verir ki, qəssab qəssabdır, sümüklətlə, sümüklə ətin qiymətini fərq qoyur sənə. Deyir, sümüklə ət 5 manat, sümüklə ət 2 manat. Pulumu verib mən silahımı almışam. Mən ne minnətdarım, mən torpağımı şəhidimin, qazimin hesabına və ən dəhşətli birisi nədir? Əzən vətənlər. Bu, yəhudi köpəkləri ki var, daha da siyonist köpəkləri. Yəhudi xalqın günahı yoxdur, mən sən indi göstərədim, görün, yəhudi xalqı özü siyonizmə qarşı necə mübarizə aparır. Biz o yəhudilərin yanındayıq. Biz o yəhudilərin qardaşıq. Onu biləsiniz. Biz bir yerdəyik onlarla. Amma görün, təbliğat necə aparılır? Azərbaycan xalqının qələbəsi ucuzlaşdırılır. Şəhidlərimizin qanı təhqir olunur. Ruhu təhqir olunur. Qələbəni obav yazıblar. İsrailin halopunun ayağına, güya ki, İsrailin belə bir qeyri-adi silahı varmış bizdə. Biz o silahla qalib gəlmişik. Adama deyərlər ki, o Səməd Fərruğun məşhur bir haqqında anekdot var. Bir gün yolda gedəndə, əvvəl sevdiyi dürrə deyərsən, gedib başqa bir zabitə mayora, yolda gedəndə söz atır Səməd Fərruğuna, bu da bilməyəm, anekdot deyilə, yoxsa olub olmayıbdır. Deyir, Səməd öz aramızı səni mən şair elədim, dürrəni sevirmiş axı. Səməd Fərruğun cavab edir, elə ki, şair eləmək qabiliyyətin varsa, o yanda ki, kesəl də şair elə də bəz. İsrailin halopunun, nə bilim, tankının topunun, elə bir qeyri-adi gücü varsa, əkilə, 31 gündür barmaq boyda deyil qəzza. 31 gündür girə bilməyib ora. Dünənləri məlumat edildi ki, qəzzanın deməli döyüşləri, həməsin döyüşləri, Abdümasiriyyə, 2 dənə hərbi hissəsini əsgərli texnikaları məhv ediblər. İsrailin bu dəqiqə daxilində xalq qalxıb ayağa, çünki o millət təbliğat üzərində, Amerikanın onun əsr dəmir o qalxı deyilərə qübbə,
Bu demir qubba Amerika'dır. İnanılsa göstereceğim. İsrail'in demir qubbası raket zat değil. Amerika'dır. Gelip durup orada diye vur, vur. Necə ki, o dayısı, dədəsi durur uşağın yanında başka bir uşağı döydürmək için. Bu dəqiq o vəziyyətdədir. Nə helikopterdir, nə İsrail silahı. Yenə deyirəm, İlham Əliyev dəfələrlə sənə xalq olaraq beynuva yeritdi ki, ay kişilər, mən öz pulumla almışam bütün bu silahları, döyüşü özümüz olmuşuq. Heç kəsə biz borçluza deyilik, heç kəsə. Bizim yanımızda olan tək, qələbəmizi təmin edən tək qüvvə Türkiyəmdir. Türkiyə. İsrail'in burada heç bir orzadı yoxdur. Kimlərsə zorla ilə sırmağa sarışırlar. Bu şey keçməyəcəkdir. Hətta İranla bazı günlərin bir günü gələcək, biləcəksiniz ki, İranın hansı rol olubdur bu qələbədə və ya bizim ağır günlərimizdə İran bizə dəstək verib verməyib, yardım edib eləməyib. İranla da bizim aramızda düşmənçilik toxumu səpməyə çalışır. Həmin siyonistlərdir. Məqsəd nədir? Mən istəyirəm bunu sizə izah eləməyiz bildiyimi. Amma bunu izah eləməmişdən öncə dediklərimi sizin düzgün başa düşüb qəbul etməyiniz üçün material sizə təqdim edə bilərəm ki, biləsiniz ki, söhbət nədən gedir? Bu adamlar kimlərdir ki, çıxıb belə iflər dırmaşıblar? İsrailə dəstək verirlər. Öncə yahudilərin özlərinin əzizən vətənlər İsrail terror təşkilatına qarşı apardığı mübarizə. Они думали, что евреи просто хотят купить кусок земли. Но они не верили ни в малейшую возможность того, что евреи захотят создать свое государство. Затем арабы осознали это, а потому прекратили продавать землю. Затем сионисты устроили резню в Дейр-Ясин. Раввин Бек говорил мне и другим раввинам, что их сердца съеживались при упоминании Дейр-Ясин и о том, какие дружелюбные были мусульмане и арабы. Невозможно говорить о том, что я чувствовал как еврей, когда пришли сионисты и поубивали там всех. Мы... Танышан, яхуди дуслар, дейд, ки яхудила сионисты гарап орда, арабларин торпагыны алып, олары сордан говдулар, бир чатты да диниз инсандан йыгып, өлдүрүп, чоу бүйүк вахшат яраттылар орда. Иудеи не приемлем убийства, притеснения, порабощения и все то, что делают сионисты. Ментально и физически. У каждой семьи там был убитый родственник. Все это противоречит Торе. Израиль не олицетворяет. Олицетворяет всех евреев и, конечно же, не олицетворяет иудаизм. Убийство, воровство, притеснение людей — это нарушение не только международного права, это нарушение самого иудаизма. Израиль яхудиляри тәмсирләмир, өлдүрмәк, огурлук, башка инсанларын тәгиб эдилмәсе, нәнки бенига хуйгазидди, иудаизмнән дә бир арая сабанс. Буны диян яхуди дослар. Ay, bu Kamran Həsənli, bu Elçin Alıoğlu, bu Qədir Sultanovdur, Aslanovdur, Aslanovdur nədir bunlar? Yahudidən çox Yahudi olublar, başa düşməni. Baxın, buyurun, budur Yahudilik. А также, те люди, которые не следуют иудаизму, злоупотребляют им, чтобы оправдать все эти преступления. Eşidirsiniz? Netanyahu'nun, Netanyahu'nun hərəkətinə verdi ən düzgün qiymətdir. Deyir o adamlar ki, iudazimi qəbul eləmirlər, onu əməl eləmirlər, öz əməllərini belə cinayətkar şeylərlə əsaslandırmağa çalışırlar. Siyonizm onun adı. İudazim deyil. Которые в иудаизме запрещены. Dostlar, diqqətlə indi bu kadrlara baxın. Bayaq Nigar xanım dedi, İsrail'in aynen demokratiya, kanun, ne demokratiya, ne kanun? Buyurun, İsrail'de Yahudiler çıkıplar, İsrail'in özüne bu günlə, bu müharibə gedə gedə, Fələstinə dəstək verirlər. Bunlar başa düşürlər ki, Netanyahu'nun başladığı bir siyaset, istədi istəmədi, gec və ya tez, bütün Yahudilərə ziyan vuracaq. Bunu da başa düşürlər. Başa düşürlər, itiraz edirlər. Görün, İsrail polisi
özünü necə vəhşə aparır, öz vətəndaşına qarşı bunu eləyən indi görün, yazıq o kimsəsiz, silahsız, güçsüz dinc əhaliyə qarşı, körpə uşaqlara qarşı nələr eləyir. Baxın. Baxın, diqqətən baxın. Dostlar diqqətən fikir verin. Bütün bunlar hamısı İsrailin özündə baş verir. Etiraz edən yahudilər döyürlər, incirirlər vəhşicəsinə, tərbiyəsizcəsinə. Bir baxın, öz xalqına bunu eləyən orada Fələstinliyə görə nələr eləyir. Baxın, bu kadrları bütün TRT-dən demək götürmüşük, bütün dünya bunu görübdür, yayılıbdır bütün dünyaya, baxın. Baxın, yazıda görürsünüz, yazıda ki, əsl deməli yahudilər Fələstin müsəlmanlarına dəstək üçün İsraildə etiraz açıb. Siz baxın diqqətlə dostlar fikir verin. İsraildə Yahudi Fələstin bayrağını qaldırıb əlində. Bir baxın siz. Bu Fələstin bayrağıdır. Azərbaycanda Elçin Aloğlu, Kamran Həsənli və Qədir Aslanov barbar bağırırlar ki, biz İsrailin tərəfində düz öldürdülər uşaqları, qoyun öldürsünlər. Yalanı hərdən birdən də, ayo uşaq ölmək istəmirəm mən, ayo düz eləmirlər, bu mülk adamları öldürməməlidirlər. Açıq şəkildə İsrailin terror təşkilatını dəstək verirlər bu hərəkətlərinə. Niyəsini indi mən sizə faktdan göstərəcəm ki, niyə bu Qədir Aslan Günəki uşaq bu, kimdir, kimdir belə birdən-birə çıxıb ortalığa, sanki Azərbaycan prezidentidir, xalqımızın və dövlətinin adından danışır. PKK, İsrail terroru və tərtərlə bağlı, bu gün mən sizə elə fark göstərəcəyəm ki, dəşdə qərədəcək, ay Allah, bunlar haradan çıxıb belə? Biz haqlıq məqəbəl, məqəbim siyonindir. Əsən vətənlər, dəyərli dostlar, bu gördüyünüz bu kadrları mənə Azərbaycanlı qardaşlarımız göndəriblər Amerikadan. Amerikada yəhudilər də daxil olmaqla insanlar İsrail terroruna qarşı çıxırlar və mən qürur hissidən deyirdim ki, bunların arasında Azərbaycanlılar da var, mənim bayrağım da var və biz də mədəni xalq olduğumuzu Amerikada hamıya göstəririk. Baxın, diqqətən bu kadrları izləyin. Bu da Azərbaycan bayrağı. Bu da həmin tədbirdən çəkilən şəkillərdir, dostlar. Mən indi sizə təqdim edəcəyəm İsrailin əsl dəmir dəbilqə deyirləri, göyə ki, qoruyur ha. İsrailin əsl dəbilqəsi nədir, baxın. $3 billion investment we make. John Biden, Amerikanın bugünkü prezidenti, 1986-cı il, dostlar. Adam deyir ki, bizim qoyduğumuz o 3 milyard dollar ki, investisiya var,
en yaxşısıdır ve eyni fikri, baxın, 1986-cı ilde bu adam dediğini ve özü etiraf edir ki, mən siyonistim, Amerikanın prezidenti, bir ülkenin prezidenti, dünya göre demokratiya, qanun getirmek istiyen, göre dünya ağalıq eləyən bir dövlətin başçısı deyir ki, mən siyonistim. Başa düşürsünüz ne demektir bu? Dünyamız təhlükədədir, bütün dünya təhlükədədir. Çünkü Amerika kimi bir dövlət düşüb belə bir adamın əlinə. Bir baxın görün nə deyir bu. Whether or not in Israel, the United States of America would have to invent an Israel. Eşitirsiniz? Deyir orada İsrail olmasa bu fikir məşhur bunun fikri daha. Bu Biden'in fikridir. Orada deyir İsrail olmasaydı da Amerika onu icad etməliydi. Invent. Invent İngilizcədə invent an Israel. İsrail bir icad eləməliydi. Baxın, deyir orada İsrail olmasaydı da biz onu izad edəcəkdik. To protect her interest in the region. Regionu nəzərdə saxlamaq lazım. United States would have to go out and invent an Israel. We're also going to discuss the iron. 1986-cı ildən neçə il keçir? Deməli, hardasa 14 il oradan 37 ildən sonra həmin Biden görün nə deyir. Clad commitment. And this is, I'll say this 5,000 times in my career. The iron. 5000 dəfə deyir, demişəm, təkrarlayacağam. Həmin sözü təkrarlayayım. The clad commitment the United States has to Israel based on our principles, our ideas, our values. Bizim ideyalarımız, bizim values, dəyərlərimiz İsrail ilə eynidir. İsrail ilə deyir, biz eyni dəyərlərə sahibik. Baxın. I've often said, Mr. President, if there were not in Israel, we'd have to invent one. Yenə həmin fikri də təkrarlayır. Deyir, mən bütün nə bilim, prezidentlərə demişəm, İsrailin başlarında rəhbərlə görüşəndən nəsə demişəm. Həmin sözü bir təkrarlayır ki, if they were not in Israel, we would have to invent one. Orada da izdar olmasa da belə, orada birini mütləq izad eləməliydi. Orada İsrail izad eləyəcək. Yəni İsrail dövlət deyil. İsrail dostlar çox gözəl deyib, hörmətli digər xanım da, bizim hörmətli Cumhurbaşqanımız Rəcəb Tayyib Ərdoğan da İsrail terror təşkilatıdır. Amerika tərəfindən idarə olunan, silahlandırılan, maliyyə dəstək verilən terror təşkilatı. Bunu da Biden özü etiraf edir. Deyir, biz onu icad eləməliydik. İcad eləyiblər. Əslində baxsanız, İsrail dövlətinin əsas vətənlər 1948-ci ildə bu yerdə yaradan da məhz qərb dünyasıdır. Cəmimizin 3% əhalisi olan vaxtilə Fələstin torpaqlarında yaşayan 3% olan siyonistlər bu günləri görürsün nələr törədirlər orada. I say again. Baxın, üçüncü dəfə. Mən yenə deyirəm, I say again. Baxın. You need not be a Jew to be a... You need not to be... Baxın, bu sözü dostlar, prezident deyir bunu. Deyir, you need not be a Jew. Deyir, sizin siyonist olmağınız üçün yaxud olmağınıza ehtiyac yoxdur. Verin. The fact is that since then I've known every single prime minister and it's been an honor. Formed strong working relations with each of them. And now this is my 10th visit. Çox sıx əlaqələrimiz var. Bu mənim də 10-cu səfərim də bura gəldim. Every chance to return to this great country where the ancient roots of the Jewish people date back to biblical times is a blessing. Because the connection between the Israeli people and the American people is bone deep. Bone deep bu İngilizcədə bu bone sümük kimi möhkəmdir. Amerika xalqı ilə İsrail xalqı arasında we invest in each other. We dream together. Baxın, biz bir-birimizə kömək edirik və biz bir yerdə də arzu edirik. Dream, arzu deməkdir. Bir yerdə də fikirləşirik. Bir yerdə bir-birimizə həm kömək edirik. Bizim xəyallarımız da eynidir. It is the best three... Dostlar, Amerika Birləşmiş Ştatları açıq şəkildə İsrail adlı bu terror təşkilatı dəstək verir. Burada məqsəd nədir? Azərbaycanda baş verən bu hadisələr nədir? Azərbaycanı İslam dünyasından və Türk dünyasından təzir edib təhliləmək, siyonizmin nəzarətdən keçirmək, ondan sonra Azərbaycanın prezidenti də, onun ətrafı da, bəlkə də artıq o həll olub, bizim xəbərimiz yoxdur. Mən açıq deyim, buradan biləsiniz. Mən şəxsən Azərbaycan vətəndaşımı narahatam. Çünki son vaxtlar baş verənlərdən çox, Nigar xanım, çox narahatam ki, siyonist deyəsindən
siyaseti artık Azerbaycan'da öz niyete satıp. İnşallah benim halkım buna imkan vermez. Biz buna imkan vermeyeceğiz son nefesimize kadar. Ha, İran bizim ne bileyim Zengezur meselemizde problem oldu. İran o da Ermenistan'a kömek edildi. İran neyini eləsin? Biz İsrail'e İran'a karşı apardığı siyasette kömek eləməməliyik ve etmeyeceğiz. Bunu ama bilsin mi demeliyik? Başa düşün siz. Bizim eğer aile içinde, Müslüman ailesi, İslam dünyası içerisinde, Türk dünyası içerisinde, Azerbaycan'ın daxilinde birbirimizle mübahisimiz varsa, biz bu mübahisini özümüz həll eləməliyik. Siyonistlerin köməyinə iştirakından yox. Kənar qüvvənin müdaxiləsi, kənar qüvvənin maraqlarının təminini tələb eləyir. Göt, baxın, ha, mən sizə deyirəm, ayılın bu şeylərdə. Bizə son vaxtlar mən birdən-birə İrana qarşı, çox təəssüf ki, İran dövlətinin də idarə edənlər, bir çox səhvlər bu vaxtda dalbadal, birdən-birə bizdə birisi deyir ki, Nicar xanım, İrana qarşı ciddi təbliğat başladı. Ay düşmənçilik, ya terror elədilər, deyilədilər. İndi aydın orada çıxır ortalığa ki, bütün bunlar hamısı siyonizmin qurduğu oyunlardır. Azərbaycanı düşməyləsinlər İranla da. Sabah lazım gələndə, bak, indiki əməliyyat başlayır ha. Məqsəd İran və Türkiyəni bu döyüşə qatıb regionu dağıtmaq, viran qoymaqdır. Necə ki, Amerika bunu elədi İraqda və Suriyada.